Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinin əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı koronavirus testinin nəticəsi pozitiv çıxan şəhər sakini Vüqar Xəlilov və Rasim Əhmədovun ev şəraitində müalicə almalarına baxmayaraq karantin qaydalarını pozaraq yaşadığı ünvanları tərk etmələri müəyyən edilib. Polis əməkdaşları dərhal onların şəhər ərazisində yerini müəyyən edərək müəyyən edilmiş tibbi prosedurlar gözlənilməklə yaşadığı evə göndərib. Kəpəz rayon polis idarəsinin əməkdaşları da yaşadığı ünvanı icazəsiz olaraq tərk edən və beləliklə ətrafdakı şəxslərin sağlamlığına ciddi təhlükə yaradan şəhər sakini Elbrus Əliyevin yerini müəyyən edərək müəyyən edilmiş tibbi prosedurlar gözlənilməklə yaşadığı evə göndərib. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.